Salam əziz və hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 139-da fiqurların oxşarlığı mövzusundan nisbət, tənasüb, miqyas bölməsini işləyəcəyik. Baxaq nisbətin qaydalarına. Əgər A böl B bərabərdir C böl D isə, burada aşağı siniflərdə keçmişi çarpaz şəkildə bir-birinə vura bilərik. Buradan alınır ki, A vurulsun D, A vurulsun D bərabərdir B vurulsun C-yə. Yəni bu tənasübdən alınan bu bərabərlik doğrudur. Bu tənasübün bir neçə qaydası var. Əgər A böl B bərabərdir C böl D-dirsə, bunun tərsi də doğrudur. Yəni B-nin A-ya nisbəti, B-nin A-ya nisbəti bərabərdir D-nin C-yə nisbətinə. D-nin C-yə nisbətinə. Yenə buradan da eyni ifadə alınır. AD bərabərdir BC-yə. AD bərabərdir BC-yə. Və yaxud bu A böl B bərabərdir C böl D olarsa, A-nın C-yə nisbəti bərabərdir B-nin D-yə nisbətinə. Yazaq A-nın C-yə nisbəti. Yəni bu sürətin bu sürətə, bu məxrəcin bu məxrəcə. B-nin D-yə nisbətinə. Buradan da yenə alınır. AD bərabərdir BC-yə. AD bərabərdir BC-yə. Burada buna baxdıq, buna baxdıq. Deməli, sonra gəlir. A böl B bərabərdir C böl D-dirsə, bunun sürətinə B-ni, bunun sürətinə D-ni əlavə edə bilərik. Yəni, B burada. A üstə gəl B, A üstə gəl B bərabərdir. Burada D-ni əlavə edirik. C üstə gəl D bölünsün D. Bu nəyə görə doğrudur? Buna baxaq. Yəni görək buradan da A, D bərabərdir B, C alınır mı? Bu ifadədən A bölünsün B, üstə gəlinsin B bölünsün B şəklində yaza bilərik. Bunu parçalaya bilərik. Bərabərdir C bölünsün D. Üstə gəlinsin D bölünsün D-yə. Burada da B bölünsün B ixtisar gedir yerində qalır 1-in 1-ə nisbəti. D bölünsün D ixtisar gedir qalır 1-in 1-ə nisbəti. Yəni alınır A bölünsün B üstə gəl 1 bərabərdir C bölünsün D üstə gəl 1. Biz əgər birlər solda və sağda eyni ifadədirsə, bunları islah edə bilərik. Yəni alınır ki, buradan A bölünsün B bərabərdir C bölünsün D-yə. Buradan da alınır ki, A, D bərabərdir BC. Çarpaz vursaq, A vurulsun D bərabərdir B vurulsun C-yə. Yəni bu bərabərlik ödənir hər birində. A vurulsun D bərabərdir B vurulsun C-yə. Yəni nisbətin bu formasından, bu xarakterindən istifadə edə bilərsiniz. Keçək tapşırıqlara. Səhifə 139-da nömrə 1. Əgər A böl B bərabərdir C böl D olarsa tamamlayın. A üstə gəl 2B bölünsün B nəyə bərabərdir? A böl B bərabərdir C böl D desə, buradan alınır A vurulsun D çarpaz şəkilində. A vurulsun D bərabərdir B vurulsun C-yə. Burada nə edə bilərik? Burada əgər sürətə 2A bölünsün B, üstə gəl 2B-ni əlavə edibsə, C bölünsün D-nin də sürətində 2D-ni əlavə edə bilərik. Yəni burada D, C üstə gəl, burada məxrəcin 2 mislini əlavə edibsə, burada məxrəcin 2 mislini 2D-ni əlavə edə bilərik. Bu nə deməkdir? Bunu bu şəkildə yaza bilərik. A bölünsün B, üstə gəlinsin 2B bölünsün B, bax bunu bu şəkildə parçalaya bilərik. Bərabərdir. C bölünsün D. Üstə gəlinsin 2 D bölünsün D-yə. Burada B ilə B ixtisar gedir. Burada B ilə B ixtisar gedir. Burada D ilə D alınır. A bölünsün B bərabərdir. Üstə gəl 2 B A 2 üstə gəlinsin. Bu 2 elədi. Üstə gəl A bölünsün B bərabərdir C bölünsün D. Burada da 2. Eyni ifadəni ikiləri islah edə bilərik. A bölünsün B bərabərdir C bölünsün D yenə alınır.
B variantında A plus C beraber bölünsün B plus D neye beraberdir? Bunun əksini C minus A D minus B yazabilirik. Yazabilirik ki C minus A bölünsün D minus B. Bunu necə izah edək? Məsəl üçün bizə belə bir ifadə verilib. 7 minus 2 burada 5 elədi. 14 minus 9. Yəni 5-in 5-ə nisbətidir. Bu alınır ki buradan 7 minus 2 5, 14 minus 9, 5-in 5-ə nisbəti. Bunun tərsini götürsək bərabərdir. 2 minus 7 bölünsün 9 çıxılsın 14. Burada da alınır 2'dən 2 çıxılsın 7, mənfi 5, 9 minus 14, mənfi 5. Bu da 1 eləyir, bu da 1 eləyir. Yəni burada yaza bilərik ki A plus C bölünsün B plus D bərabərdir. C minus A bölünsün D minus B. İndi bunu çarpa şəkildə vuraq görək həmin ifadə alınır mı? Hər bir nə aiddir? A bölünsün B bərabərdir. C bölünsün D olarsa buradan da A, D bərabərdir. B, C alınmalıdır. İndi bunu çarpa şəkildə vuraq. Alırıq ki A üstəgəl C vurulsun D çıxılsın B. Bərabərdir. B plus D vurulsun C çıxılsın A. İndi bunu açıq görək. AD bərabərdir. BC alınır mı? Burada AD üstə çıxılsın. A'nın mənfi B'yə vuranda. AB çıxılsındır bu. Üstə gəl CD çıxılsın. C'ni mənfi B'yə vuranda CB bərabərdir. Bu tərəfə vuraq. BC. Yəni CB kimi yazaq. CB. Çıxılsın. B'ni mənfiyə vuranda AB. Üstə gəl DC. Çıxılsın. AD. D'ni A'ya vuranda AD. İndi islah edək. Görək nələr islah olunur. AB mənfi solda. AB mənfi sağda. AB'lər getdi. CD solda DC. Bu da CD deməkdir. Sağda bunlar da eyni ifadə olsun. Bərabərin solunda və sağında bir-birini islah elədi. Burada AD-ni yazırıq. Bu mənfi AD bu yana keçəndə deməli olur AD. Üstə gəl mənfi AD bu tərəfə keçəndə müsbət AD bərabərdir. Bu CB-ni yazaq. CB bu mənfi CB digər tərəfə keçəndə üstə gəl CB. Bax buradan belə bir ifadə alınır. 2AD bərabərdir 2BC və yaxud CB. Yəni AD bərabərdir BC-ni aldıq 2. Hər tərəfini 2-yə bölsək bu 2-lər gedir. AD bərabərdir BC alınır. Yəni bu ifadənin bərabərdir A plus C bölünsün B plus D-ni C minus A bölünsün D minus B şəklində yaza bilərik. Keçək bunun 3-cü C bəndinə. C bəndində də yenə eyni qanunla uyğunluq A bölünsün B bərabərdir C böl D isə çarpaz vuranda A D bərabərdir B C-yə. Bu nəyə bərabərdir? A plus B bölünsün C plus D. Yenə yaza bilərik B minus A və ya B minus A bölünsün D minus C. Bunun tərsi əks. D minus C. A plus B'nin yerine B minus A. C plus D'nin yerine D minus C. Görək bunu da çarpaz vuraq. Görək həmin bərabəri alınır mı? Bu şəkildə vursaq. Alasıyıq. A üstə gəl B vurulsun. D çıxılsın. C bərabərdir. C üstə gəl D vurulsun. B çıxılsın. A'ya vurub açaq. A D çıxılsın A C. B'ni D'yə vuranda üstə gəl B, D, B'ni C'yə vuranda mənfi, minus B, C, bərabərdir. C'ni B'yə vuranda B, C, C'ni A'ya vuranda mənfi A'ya çıxılsın A, C, D'ni B'yə vuranda üstə gəl B, D, D'ni mənfi A'ya vuranda çıxılsın A, D. Eynilərini islah eləyək, görək A, D, bunlar yox. A, C mənfi, A, C mənfi, solda və sağda eyni ifadələr bir-birini sıfırlayır. BD müsbət, BD müsbət solda və sağda bir-birini sıfırlayır.
Deməli alırıq burada A, D. Buradan da mənfi adəni D gətirib keçəndə müsbət A, D şəklində yazırıq bərabərdir. Burada B, C-ni yazırıq. Mənfi B, C soldan sağa keçəndə müsbət B, C. Alınır 2, A, D bərabərdir 2, B, C-yə. Hər tərəfi 2-yə bölsək bu 2-lər gedər, alınır A, D bərabərdir B, C. Bax, buradan yenə bu alındı. Yaza bilərik, dəyərli şagirdlər. Səhifə 139, nömrə 2. Nisbətləri sadələşdirin. 3 metr bölünsün 12 kilometr. Burada nisbət şəklində yazmaq üçün eyni ölçü vahidinə gətirməliyik. Metri də çevirək kilometrə. 3 metri kilometrə çevir. 3 metri yazaq. Kilometri də metrə çevirəndə 12. 1 kilometr 1000 metr. 12.000 metr. Bərabərdir. Burada metrlə metr ixtisarı gedir. Burada 3-ə bölürük. 12.000-i də 3-ə böləndə 1. 12.000-i 3-ə böləndə 4.000. Alınır 1-in 4.000-ə nisbəti. Digərinə baxaq. 60 santimetr bölünsün 1 metr. Hər ikisini santimetrə çevirək. 60 santimetr bölünsün 1 metrdə 100 santimetr. Burada santimetrlə santimetr ixtisarı gedir. 60-la da 120-yə ixtisarı gedər. 20-yə böləndə 105. Burada da 60-ı 20-yə böləndə 3. Alınır 3-ün 5-ə nisbəti. 350 qramın 1 kilograma. Hər ikisini qrama çevirək. 350 qram olduğu kimi yazaq. 1 kilogramda 1000 qram. İndi burada qramlar getdi ixtisar. 10-a bölürük söz və məxrəcin. Ərəsindən bir 0 sildirik. 35-lə 100 qaldı. Alındı 35 bölünsün 100. Burada da 5-ə ixtisar etsək. Bura 7, 5-ə ixtisar etsək. Bura 20. Bərabərdir 7-nin 5-ə nisbəti. 20 kilogramın 4 qrama, hər ikisini eyni ölçü vahidinə qrama çevirək. 20 kilogramı qrama çevirsək, 1 kilogram 1000 qram. 20-ni də 1000-ə vuranda 20.000 qram bölünsün 4 qram. Burada qramlar gedir ixtisar. 20.000-lə də 4 gedir. 4-ü 1-ə böləndə, 4-ü 4-ə böləndə 1, 20.000-i 4-ə böləndə 5.000 alınır. 5.000-in 1-ə nisbəti o da belə də yaza bilərik. 5.000. Keçək nömrə 3-ə dəyərli şagirdlər. Bizə verib ki, hansı doğrudur? C böl 8 bərabərdir D böl 12 olarsa, C böl D 8 böl 12 olur burada. Bu şəkildə tənasibi C-nin 8-ə nisbəti, D-nin 12-yə nisbəti burada C böl D ilə verib. Bu surətin bu surətə nisbəti, bu məxrəcin bu məxrəcə nisbəti doğru olmalıdır. Yəni C-nin D-yə nisbəti bərabərdir. C-nin D-yə 8-in 12-yə. 8-in 12-yə. Burada da 8-lə 12 4 ixtisar getsə, 4-ə böləndə 8-i 2, 12-ni 4-ə böləndə 3. Deməli, aldıq ki, C böl D bərabərdir 2-nin 3-ə. Doğrudur bu, 2-nin 3-ə. A bənd, birincisi doğru. Keçək ikinciyə. B böl 4 bərabərdir, C böl 5 isə bu bərabərlik doğru mu? Burada belə bir şey yaza bilərik. Bunu parçalaya bilərik. B böl 4, üstə gəlinsin, bu 4 bölünsün 4 deməkdir. Bərabərdir. C bölünsün 5, üstə gəlinsin, 4 bölünsün 5. Burada B bölünsün 4, bu ifadə bu ifadəyə bərabər. C bölünsün 5 bu ifadəyə bərabər. Burada üstünə 1 gəlir, 4-ə böləndə 1, 4-ü 5-ə böləndə 0 tam, onda 8. Bu doğru deyil. Burada B böl 4-ün üstünə 1 gəlirik, yəni B böl 4 üstə gəl 1, bərabər deyil. C böl 5 üstə gəl 0 tam, onda 8. Yəni burada B böl 4, C böl 5-ə bərabərsə, bura 1 gələndə bu 0 tam, onda 8, bərabər deyil. Bu doğru deyil. Bunu necə doğru olardı?
Əgər belə olsaydı B üstəgəl 4 bölünsün 4 bu məxrəcə əlavə elədi. Burada 5 əlavə eləsəydi C üstəgəl 5 bölünsün 5 olsa doğru olardı. Olardı belə olsaydı. Deməli bu bərabərlik doğru deyil, səhvdir. Səhvdir. Nömrə 4-də deyilir ki, ədəd 9 üzərində qeyd edilmiş nöqtələr arasındakı məsafələrin nisbətini tapın. A-nın B-yə nisbəti, AB-nin C-yə nisbəti, AB, kitabda baxırıq. AB arasında 2 bölgü var. AB-nin yerini 2 yazaq. 2-nin CD-yə nisbəti. CD-də, CD-də 1, 2, 3 ara. CD-nin yerini 3 yazırıq. 2-nin 3-yə. Və salam, buyurla qutardı. BD-nin CF-ə. BD-nin, görək BD arasında neçə bölgü var? 1, 2, 3, 4, 5, 6, 7. BD-nin yerinə 7-ni yazırıq. İndi CF-ə baxaq. CF. CF. 1, 2, 3, 4, 5, 6, 7. CF də 7. 7-nin 7-yə nisbəti 1-in 1-ə, o da bərabərdir 1. Üçüncü, BF-in AD-yə nisbəti. BD-nin AF-ə nisbəti. BF-in BF. BF. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. BF 11 hissədən ibarət. AD-yə baxaq. AD 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. AD-də 9. 11-in 9-a nisbəti. Belə də qalır. CF-in AB-yə. AB-ni burada saymışdıq. AB 2-dir. AB-nin yerinə 2 yazar. CF. CF-də burada 7 idi saymışdıq. CF-in də yerinə 7-ni yazaq. Burada saymışdıq. CF 7, CF-in yerinə 7-ni yazdıq. İndi FD-nin YC-yə. FD-ni hesablamamışıq. FD-yə baxaq. DF. 1, 2, 3, 4. 4 bölgü. FD-nin yerinə 4 bölgü yazırıq. YC. Bəs YC. YC. 1, 2, 3, 4, 5, 6. YC 4-ün 6-ya nisbəti. O da bərabər 2-yə ixtisar eləsək. Bura 2, bura 3. 2-nin 3-ə nisbəti. Bu nisbətləri də bu şəkildə yazdıq. Dəyərli izləyicilərim, növbəti dərslərimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni nailiyyətlər arzulayıram.